Bakıda banka saxta pul vermək istəyən şəxs saxlanılıb. Daxili İşlər Nazirliyindən Unikal Orqa verilən məlumata görə sentyabrın 5-də Yasamal rayonu ərazisindəki bankların birinə 200 avroluq saxta əskinas təqdim edən şəxs orada xidmət aparan Yasamal rayon mühafizə idarəsinin əməkdaşı tərəfindən saxlanılıb. 27-ci polis bölməsinə təhvil verilən həmin şəxsin Bakı şəhər sakini Muqbilov olduğu müəyyən edilib. Faktla bağlı araşdırma aparılır.